Mənzil inşaatı Dövlət Agentliyinin regionda növbəti layihəsi olan Gəncə yaşayış kompleksində mənzillərin güzəşlə satışı ilə bağlı tezliklə elan veriləcək. Bu, agentliyin regionda inşa etdiyi ilk yaşayış kompleksidir. Azərbaycan bayrağı içərisində 6,23 hektar ərazidə yerləşən layihədə 12,9 mərtəbəli və 6,12 mərtəbəli olmaqla 18 yaşayış binasında ümumilikdə 986 mənzil var. Bunun 48-i bir otaqlı, 68-i studio tipli, 318-i iki otaqlı, 466-sı üç otaqlı, 86-sı isə 4 otaqlıdır. Vətəndaşlara güzəşli şərtlərlə təklif edilən bütün mənzillər tam təmirli olmaqla mətbəx mebeli, kombi isitmə sistemi, su, qaz və elektrik sayğacları ilə təmin edilib. Hüquqların dövlət qeydiyyatı haqqında daşınmaz əmlakın dövlət reyestrindən çıxarış mənzillərə sahib olduğundan sakinlərə təqdim olunacaq. Ərazidə yaşayış binaları ilə yanaşı 1176 şagird yerlik orta təhsil məktəbi və 125 yerlik uşaq bağçası inşa edilib. Ötən tədris ilində tam orta məktəb binası, eləcə də sakinlər üçün istirahət güşələri yaradılıb. Geniş həyətlər, uşaq oyun meydançaları istifadəyə verilib.